Herkes öz hayat yoluyla, mektebin, mellimin insanın hayatında ne kimi oldu olduğunu bilir ve kıymetlendirmeli. Ben ise hemşe hayatımda bütün varlığımla, geçtiğim hayat yoluyla, mektebe borçluyum, mellime borçluyum. şekarlığın, biləyin, savadın, intellektin əsası məhz məktəblərdə qoyulur. Ona görə məktəbdə verilən təhsil insanın həyatında həll edici rol oynayır. Və hər bir insan üçün onun gələcəyi, onun taleyi bu məktəblərində dərslərə verdiyi qiymətlə, dərslərə verdiyi diqqətlə birbaşa bağlıdır.